Hoş olduk. Lazım el kameralara zahmet olun. Sağ olun. Səs vermə əslində gizlidir, amma mən qeyri-səmimi görünmək istəmirəm, özümə səs verdim. Çünki özümü layiq bildiyimə görə namizət vermişəm. Əgər başqasına səs versəm, demə mənim namizətliyimin mənası qalmaz. Yəni, mən özümə güvənirəm, özümə inanıram və özüm də bu seçkilərdə də gördünüz ki, ayrıca xüsusi bir konsepsiya ilə çıxış elədim və tamamilə məsələlərə də tam alternativ baxışlarımı ortaya qoydum. Millətimiz, dövlətimiz üçün xeyirli olsun. Cəmaatımızın yüksək anlayışına və aktivliyinə görə də alqış olsun. Çox sağ olun. Sağ olun. Ərzində lövhələrdə bizim plakatlara hər hansı bir əllər uzanmadı. Bu özü də bir sosial psixologiyanın göstəricisidir. Əgər doğrudan da kütləvi cırılmalara məruz qalsaydı, kiminsə aqressiyasından, etimad votumunun olmamağından danışa bilərdik. Seçki gününün o, deməli, sükut günü olan zamanda o plakatların da, necə deyirlər, təmizlənməsi elə bir intizamla oldu ki, o da bir mədəniyyətin göstəricisinə çevrildi. Çünki 6 milyon 400 minin üzərində seçicinin hamısının adı təsbit olundu. 5. Kiminsə digərinin əvəzinə səs verməsi kimi bir halların, bu və ya digər keçmiş seçkilərdə özünü göstərən negativlərin olmadığını da biz müşahidə eləməkdəyik.